28 oktyabr 2020-ci il. Bugün Ermənistanın Bərdə şəhərini kasetli bombalardan atəşə tutmasından bir il ötür. Ötənin bugünü cəbhə zonasından uzaq məsafədə yerləşən və insanların sıx məskunlaşdığı əraziyə qadağan olunmuş kasetli bombaların atılması bir daha təcavüzkar düşmənin növbəti terror hücumunun əyani sübutu idi. Təbii ki, mənfur düşmən tərəfindən törədilən bütün bu müharibə cinayətləri cavabsız qalmırdı. Ordumuz düşmənə layiqli cavabını verərək Bərdə şəhərinin qisasını döyüş meydanında alırdı. Bəli, bugün 44 günlük haqq mübarizəmizin 32-ci günün xronikasına nəzər salacaq. Müdafiə Nazirliyinin verdiyi məlumata görə, həmin gün döyüşlər cəbhənin Ağdərə, Xocabənd, Füzuli, Zəngilan və Qubadlı rayonları istiqamətlərində davam etdirilirdi. Hücum cəhətlərinin qarşısı alınır, düşmən itki verərək geri çəkilirdi. Müharibənin 32-ci günü gün ərzində və gecə saatlarında cəbhənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi, eləcə də 1 ədəd ASA Zenit raket kompleksi, 3 ədəd BM-21 qrad yaylım atəşli reaktiv sistemi, 6 ədəd D-30, 5 ədəd D-20 və 1 ədəd D-44 topu, 2 ədəd 2A-36 Giasint B topu, 1 ədəd 120 mm-lik mina atan, 1 ədəd konkurs tank əleyhinə raket kompleksi və 6 ədəd avtomobil texnikası məhv edilmiş və sıradan çıxarılmışdır. Həmin gün Ermənistan silahlı qüvvələri bir neçə dəfə atəşkəs rejimini pozaraq Ermənistanın Bird, Çəmbərək, Vardeniz və Gorus rayonları ərazisindən Azərbaycanın Tərtər, Ağcabədi, Tovuz, Gədəbəy, Daşkəsən və Qubadlı rayonlarının ərazisini atəşə tutdu. Saat 13 radələrində Ermənistan silahlı qüvvələri tərəfindən Bərdə şəhərinə qarşı yenidən Smerç raketlərindən istifadə edilərək zərbələr endirilmişdir. Azərbaycan Respublikası Baş Prokurorluğunun yaydığı məlumata görə hadisə nəticəsində 21 nəfər həlak olmuş, 70-dən artıq şəxs isə yaralanmış, şəhərdə yerləşən mülki infrastruktur obyektlərinə və nəqliyyat vasitələrinə külli miqdarda ziyan dəymişdir. Mülki əhali arasında xidmət aparan Fövqəladə Hallar Nazirliyinin bir əməkdaşı raket atəşi nəticəsində həlak olmuş, bir əməkdaşı isə ağır yaralanmışdır. Hər zaman olduğu kimi bütün Azərbaycan xalqı günün sonunda Ali Baş Komandanın qələbə xəbərlərini gözləyirdi. Ənənəvi olaraq 28 oktyabr tarixində də, yəni müharibənin 32-ci günündə də Prezident İlham Əliyev özünün Twitter səhifəsində Zəngilan rayonunun 1-ci ağalı, 2-ci ağalı, 3-cü ağalı və Zərnəli kəndlərinin, Füzuli rayonunun Mandalı kəndinin, Cəbrayıl rayonunun Qazanzəmi, Xanağabulaq, Çüllü, Quşçular, Qaraağac və Qubadlı rayonunun Qiyaslı, Əbilcə, Gilican kəndlərinin işğaldan tam azad edildiyini açıqladı. Göründüyü kimi günbəgün məğlubiyyətə düçar olan və artıq uçurumun kənarına doğru yaxınlaşan Ermənistan ordusunun son anlarında belə əl atdığı təxribatlar ordumuzun və xalqımızın döyüş əzmini qıra bilmir, əksinə, düşmənin özünün məhvi ilə nəticələnirdi. Bütün bu baş verənlər isə demək olar ki, düşmənin son çırpınışları idi. Lakin buna baxmayaraq, qarşıda onları hələ daha ağır 12 gün gözləyirdi. Elza Hacıyeva, Samir Paşayev, İki Sahil TV.